Bugün Müsavat Partiyasının qərargahında müxalifətin dəyirmi masası adlı tədbir keçirilib. Tədbirdə keçmiş siyasi məhbus olan sabiq Səhiyyə Naziri Əli İnsanov da iştirak edib. Əli İnsanov, İlham Əliyev Avropaya inteqrasiya etsə, onu dəstəkləyərəm deyə yerli mətbuata açıqlama bildirib. Əli İnsanov konfransdan sonraki sanki mətbuatın kameraları önündə uzun müddətli görünmək istəməməsi ilə diqqət çəkib və jurnalistlərin suallarını qısa cavablandırıb. Nələr eləmək istəyirsiniz? Bizim bu dəyərli masaya mı bağlı? Kanal 13-ün əməkdaşının yeni partiya yaratmağınız haqqında fikirlər doğrudurmu? Sualını cavablayan Əli İnsanov bu fikirləri təsdiqləyib, lakin partiyanın adının nə olacağı haqqında heç bir məlumat verməyib və bildirib ki, partiya yarananda onun adını hər kəs biləcək. Mediada spekulativ söyləmlər gəzir ki, partiya yaratmaq istəyirsiniz. Belə bir şey doğrudurmu? Partiyanın adı nə olacaq? Sağ ol. Düşə bilmirəm. Yox, biz özümüz bir dəqiqə alaq bir. Nələr eləmək istəyirsiniz? Bizim bu dəyərli masa ilə bağlı. Mediada spekulativ söyləmlər gəzir ki, partiya yaratmaq istəyirsiniz. Belə bir şey doğrudurmu? Partiyanın adı nə olacaq? Sağ ol. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydası döyüşlərə, futboldan xəkkiyə kimi özünə idman həqiqi bilgisi sayırsansə, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linki tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.